Bakı metrosunda iki qadın arasında dava düşüb. Hadisəni əks etdirən görüntülər sosial şəbəkədə paylaşılıb. Bugün Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin Neftçilər stansiyasının keçidində bir nəfər dünyasını dəyişib. Kişi sərnişin piləkənlərlə düşərkən özünü pis hiss edib. Bir qədər sonra o vəfat edib. Sumqayıtda vəzifəli şəxs işlədiyi yerin qarşısında bıçaqlanıb. Hadisə dünən saat 15 radələrində şəhərin İnşaatçılar qəsəbəsində yerləşən Qubadlı rayon icra hakimiyyətinin qarşısında baş verib. İnzibati binanın qarşısında rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin aparıcı məsləhətçisi vəzifəsində çalışan 1989-cu il təvəllüdlü Cavidan Mirzəyev döş qəfəsi nahiyəsindən bıçaqlanıb. Ağır xəsarət alan məmur xəstəxanaya aparılıb. İlkin araşdırmalar zamanı hadisənin Sumqayıt şəhər sakini 1977-ci il təvəllüdlü Rafiz Nəcəfov tərəfindən törədilməsi müəyyən edilib. O tutularaq istintaqa təhvil verilib. Faktla bağlı Sumqayıt şəhər polis idarəsində cinayət işi açılıb, araşdırma aparılır.